سران آرام جانم می رود، وان دل که با خود داشتم با دل ستانم می رود. آخ در رفتن جان از بدن گویند هر نوعی سخن، من با دو چشم خویشتن دیدم که جانم می رود. الا باختی و یارال جنازیه yorulmayasan ha, elə bilə eləşibsən əbəl fəzərəmində. Gör neylədi ağa, bu günləri baxıyor balalara, zəhnindən Allah'ın məsailər soğuk şey, Allah'ın təsvirlər soğuk şey, Allah neçə gündən sonra bu balalar harda olacaq, bacım gil harda olacaqlar. Sən də elə bilə eləşibsən o xeymələr kənarında, amma elə ayrılanda yana yana baxdı, Allah heç kəsi adamsız eləməsin. Mən bu şeiri ağanın hərəmindən xaric olanda oxudum. Doğrudan elə bir aləm idi. Beya diyor oxuyam bunu sənə. Ah dedi Hüseyin, bu çöldə oldu bahar məcəb xəzan gedirəm. Gedirəm ay qardaşım. Kərbəlanın tamam səfası bir tərəfə, bir dənə qəmli saati var Hacı Aycami, o da odur ki, Kərbəladan sizin ayrılasın. Mən ayrılanda elə dedim özü özümə, bu sözləri dedim, ağladım. Dedim, hala biz ayrılıyoruz, bücür bu cümbəz, bəd, hala bu məqbərə, bu gözəl hərəmə baxıyor, xanım nəyə baxıydı? Görüydü cənazə qalıb yerdə. Elə yana yana dedi, bu çöldə ondu bahar məcəb xəzan gedirəm, dur ey yaralı Hüseyin, köşdü qarı bax. Gedirəm ay qardaşım. Ah, bah, bah, bah. Bu sızıltılara Zəhra müştəridir ha. Bah, bah. Bir yə ağlamaq budur da. Axay amana. Hüseyin, məni gələndə bu səhraya sən gətirmişdin. Allahu Ekber. Allah heç kəsin əvvəlin əziz axirin yaman günlərə qoyma. Məni gələndə bu səhraya sən gətirmişdin. Olubdu şimri sənan, indi pasıban gedirəm ay qarda. Ay aman ay. Əhsən, əhsən. Nə gözəl səfa elədik beyadı Kərbəla bünləri. Bu bəndin deyəm, ham mənə çox əsər elədi orada bunu dedim. Hüseyin, məni gələndə bu səhraya sən gətirmişdin. Olubdu şimri sənan, amma haqqı nədə ailə ha. Olubdu şimri sənan, indi pasıban gedirəm. Hüseyin, əsir oldu bacın, qollarını bağladılar. Ha, ha, ha. Allah Ekber. Ay aman aman. Güzel halim vardı. Bunu da deyim dayı. Hey, ayrıldı yavaş yavaş. Amma biraz keçdi gördüler daldan. Elə yana yana azan sesi geldi. Allahu Ekber. Təəccüb elədim, məgər mənim bir adamım qalıbdı, azam verənim qalıb, məgər mənim kecavədən başın xaric eləyəndə, gördü Allah qardaşına başsız cənazəsinin xiz olur. Ha, ya Hüseyin, əhsən, əhsən, əhsən. Bacı,
Sana Allah'a tapşırıyam. Yollarda can sen batı, can balalarım emanet. Naxşisar Rüqəyyəni çox sifariş eləmişdi. Elə ki oydu Zeynəb viranədə o balaca balanı dəfn elədi. Ay o ki məndən iltimasıdır elədin. Dedin xanımı balaca balanın adını gətir. Bura Məscid-i Zəhradır və xanım Zəhranın adı nədir? Zəhrayəsi Salanın adı ilə qutarıyam. Oydu xanım o balanı gərəm əcərlə viranədə dəfn eləyəndə töhdü suyu qəssalə İslandı gərat eller, İslandı qızan zifler, ağlar gərəm əzərlər, səsləndi xanım Zeynəb, gəssalə, əlin saxla, ya Allah, ya Allah, ay məriz yolan, hac etməd, Zeynəb gözünü öpsün, ondan kəfənin bağla, əyildi o balanın gözəl gözlərindən öpdi, o gərə gözlərindən öpdi. Lay lay balam layla. Lay lay balam layla. Ey lay lay balam. Onda bir söz dedi alemi yandırdı. Üzün dolandırdı Kərbəla zəmdinə. Elə bir yol dedi Hüseyin əmanətimi saxlaya bilmədi. Balam qərəm əzərlə dəfn oldu. Aman aman, aman aman, aman aman, aman aman, aman aman. Ey hardari besne şevent, çözdare for feyze, حسین این در خانه عشق است که باز است هنوز بو حالتونن که ağlayıbsan ürəyin sınıb gözündən yaş gəlib kərara nəzər eləmişəm Allah Taala'nın rəhmət qapıları açılıb yəni sənin üzvə Nə mənə istəyirsən istə, özü belə buyurub da, sən ağladın, özü də, özü müvəzzət bilir ki, sənin istədiyi bərabır deliyə. Özü buyurub ki, o duuni, əstəcib ləkum, da bir gözəl ağlamaq və bir cür də bundan artıq çağırmaq olmaz ki, gör kimləri gətdin şəfiyə Allahın qapısına. Gör kimləri ağladın. Günləri qoşuldun, sən də Hüseynin o qəmli qarbı. Ravidə gördüm ki, bir gecə gəldim Hüseyni görəm. Gördüm xeymələrdən elə ağlama səsi gəlir, balavay səsi gəlir. Varid oldum xeymiyə, gördüm ki, ağa namaz qılır. Allah mənə cürdü gəyətdim, iki dəfə, üç dəfə ki, bəna bir rivayəti xanım Zeynəb idi. Sonra namaz qutardı, varid oldu, dedi, qardaş, mən belə bir səs eşidiyəm, bu kimin səsi idi? Dedi, bacı, sən onu əlan eşidiyəsən. Mən Mədinədən çıxanla nənəm Fatımədi. Elə dalım zəncəlik səsləni, gəri bala. Adamsız bala and olsun Fatime-i Zəhraya həvalədir mən alan elə o farsı şeyri oxudum dua eləyəm çün burada biz ildə xanım Zəhradan oxuruq elə bir kəsə xanımın özü də istəyir ki bu xanımın adı gələ adıva qurban olum Zəhracan elə yana yana baxdı o yaralı başa Dedi Hüseyin qatalı kəvəma ərafuk və min şorbil maim mənə uk. Hüseyin səni tanımadılar Zəhra balasısan. Hüseyin mənim dilimcə deyən yoxdur xuliyə bu sözü. Məgər bu halə müsəlman salar müsəlmani. Hüseyin iki gözüm ola qurban bala bu çün dolan gözüm. Eyvah! Beş dənə xatm oxuyaq bu halətünən.
مریضلری گرفتاراره حاجتمندلری آن نظره منم ده التماس و دعام var. بسم الله الرحمن الرحیم امان یجیب المضطر اذا دعا و یکشف السوء امان یجیب المضطر اذا دعا به